Mortu Gulir'in katline göre Hakan Zeynalov'a ömürlük hapis cezası verilir. Bakırköy Respublika Prokurorluğu'nun müteşekkil cinayetlere karşı istintak bürosunda geçirilen proseste Hakan Zeynalov ifade verip, teksirlendirilen Hakan Zeynalov Nadir Salifov'u öldürmediğini iddia edip, o, hemçinin qeyd edip ki, Nadir Salifov'la Kiev'de tanış olup ve onun qanuni oğru olduğunu bilmirmiş. Mən Gulinin cinayetleri barədə eşitmişəm, lakin bu cinayetlerde iştirak etməmişəm, onunla sadece dost olmuşam, deyə Hakan Zeynalov bildirib. Hakan Zeynalov bildirib ki, 2018-ci ildə Nadir Salifov Moskvadan Qətərin paytaxtına zəng edib və Dohadan sonra eyni gündə müxtəlif təyyarələrlə Türkiyəyə gələrək Bodrumda görüşüblər. İstirahətdən sonra Moskvaya qayıdan Hakan Zeynalov bildirib ki, sonraki görüşlərdə Nadir Salifov ondan Moskvada bir iş adamını oğurlamağı xahiş edib, lakin o bundan imtina edib. Hadisə baş verən gün otağından əşyalarını yığıb restorana düşdüyünü izah edən Zeynalov deyib, Nadir burada kiminləsə danışırdı. Mən onlara yaxınlaşdım, Moskvada bir iş adamını qaçırmağımı istədi. Bu haqda hadisə günü. Mən imtina etdim, o məni təhqir etdi, mən onu təhqir edəndə onun adamları mənə hücum etdi, yumruqla vurdular, vuranda silahı çıxarıb ateş açdılar, sonra mən tapançanı çıxarıb ateş açıb, lakin Nadir Salifov mənim ateş açdığım tərəfdə olmayıb. Çiynimə dəyib. Zeynalov bildirib ki, çöldə gözləyən Əmir Həmidlinin maşınına minib, Əmir məndən soruşdu ki, nə olub, Quli mənə ateş açıb, öldürəcəklər, tez sürdük. Yolda Əmir xəstəxanaya getməyi təklif etdi, amma razı olmadım. Antalya'dan çıxdıq, Əmir maşını saxladı. Sonra Dənizliyə gəldik. Polis qrupları bizi saxladılar və yaralı olduğumu görüb təcili yardım çağırdılar. Bizi Dənizlidən Antalya'ya gətirdilər. Orada polisdən öyrəndim ki, Quli ölüb. Lotu Gulir qardaşı Müşfiq Səlifovun göstərişi ilə öldürülüb. Bunun üçün o, Gulinin düşmənləri ilə 10 milyon dollarlıq müqavilə bağlayıb. Hakan Zeynalov Nadir Salifov'un qətlinə görə 4 milyon dollar alması ilə bağlı iddiaları təksib edərək deyib, bir günlük azadlığımı 100 milyon dollara dəyişməzdim, ailəm varlıdır, heç vaxt pul problemim olmayıb, günahım yoxdur. Bu işdə məhkəmədə bəraət hökmünün çıxarılmasını tələb edin. Bakırköy Respublika Prokurorluğunun göstərişi ilə İstanbul Polis İdarəsinin müteşəkkil cinayətkarlıqla mübarizə qrupları tərəfindən aparılan araşdırmalar zamanı hadisənin ləqəbli qanuni oğru Rövşən Caniyevin qətlinin qisasını almaq məqsədilə törədildiyi müəyyən edilib. 18 avqust 2016-cı ildə Beşiktaşda öldürülən Rövşən Lənkəranski. Təqsirləndirilən şəxslərdən Hakan Zeynalov və Əmir Həmidli Ömürlük, Əli Mövlamlı və Rəsul Həsənovun hər biri 12 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Həbs olunmayan 4 müttəhimə bəraət verilib.